Gör açandı görmürəm üzünü. Ömrüm günüm. Elə gözləmişəm ki bugünü. Ömrüm günüm. Danışmada, dinmədə, sus. Gözlərinə baxmağa bir ümid yaşasın. Elə gözləmişəm ki, saçına toxunmaq. Elə gözləmişəm ki, gözündən oxumağı darıxmaq izlərini. Səsinə də darıxdım. Sözünə də darıxdım. Və elə darıxmağın özünə də darıxdım. Darıxdım, darıxmağın sonuncu həddinə dək. Darıxdım, darıxmağın ölüm sərhədinə dək. Sıx əlimi ovcuna, buraxma, könlüm gözüm. Hələ, hicran qoxuyur bu daxma, könlüm gözüm. Danış, din, çoxdan işitmədiyi könlüm nəğmə işitsin. Başını qoy sinəmə, ürək yerindən çıxır. Gözüm nə görmüş belə hədəqəsindən çıxır. Bir bilsən nələr oldu. Bilsən nələr yaşadı. Nə dözülməz ağrı var, birər-birər yaşadım. Bir bilsən, gülməyi də unutmuşdum eləcə. Səsimi, sözümü də mən unutmuşdum eləcə. O nədir gördüklərim? Nə səs gəlir, nə səmir. Yuxular var ki adam, heç oyanmaq istəmir.